7-ci sualda uşaqlar, birincinə butin 1 verib. Butin 1 yazılır C4H6. Aşağıdan yazaq C4H6. İkincidə X-da. Bu sırada alkinlərin molekul kütlələr fərqi CH2-dir. Ümumiyyətcə, hər alkində, alkanda fərqi yoxdur. Homoloji fərq CH2 qrupudur. CH2 14-dür. Yəni 28 o deməkdir. Hərəsi 2-2 artacaqdır. Deməli, X onda olacaqdır C6 H10. 2-2 artır karbonlar. Sonra Y olacaqdır C8 H14. Sonra Z olacaqdır C10 H18. İndi bizdən nə istəyir? Deməli 2 dəfə 8, 16, bunu düz hesapladım. 10, 20, aha düzdür. İndi bizdən nə istəyir? Molekulun cəmi neçə hidrogen atomu vardır? Hidrogen 10 dənə burada, 14 dənə burada, 18 dənə də burada. Cəmisi 2, 42, yəni 17-də B variantı olacaqdır.